Təcil əlimyadlı satılan bir mənzil çəkib sizə təqdim edirik. 40 kvadrat, kupçalı, bir otaq, 75 min manat təmirli bir mənzil. Xırdalan şəhərin mərkəzi, icra hakimiyyətinin qarşısı. 8 mərtəbəli binanın 5-ci mərtəbəsi. Orta mərtəbə, orta blok. Super kvadrat, super qiymət, tam təmirli bir mənzildir. Yataq otağıdır. Bir otaqdan ibarətdir. 40 kvadrat, bir otaq, 40 kvadrat, 75 min manat təcil olaraq satılır. Görünən əşyalar çıxarılacaq. Mənzildə sadəcə mətbəx mebeli və kombi qalacaq. Geniş bir yataq otağı var. Burada proyekti dəyişib rahat formada ikiyə düzəlmə də edə bilərsiniz. Yəni yerləşmə yeri əla bir yerdir. Bina çox gözəl bir yerdə yerləşir və kupçası var. Tam formada yataq otağını çək, göstər. Gəl. Mənzilin əsas giriş hissəsidir, foyesidir. Bu hissələr döşəmə isti poldur. Daxil olduqda sağ tərəfdə burada bizim sanuzel yerləşir. Burada yataq otağı da çəkib sizə təqdim elədik. Mətbəxi eyvana çıxardılar. Yəni ikiyə düzəldə bilərsiniz. Proyektində biraz dəyişiklik edib ikiyə düzəldə bilərsiniz. Mətbəxi çıxarılıb, isitmə sistemi, kombini, kombin aparatı, radiatorları var. Mətbəx mebeli qalır, divar, digər avadanlıqlar çıxarılır. 40 kvadrat, 75 min manat endirim olacaq. Real alıcı gəlib evə baxdıqdan sonra xahiş edirəm, zəng edib gəlib evə baxım deyə zəng edin. Ev hardadır, nədir, kredit deyə zəng eləməyin. Vaxt ayırıb bizə çox sağ olun.